Azərbaycan-Ermənistan şərti dövlət sərhədinin Zəngilan istiqamətindəyik. Dayandığım bu yerdən 3 kəndi və mövqələri müşahidə edirik. Ermənistan Silahlı Qüvvələrinin Qafan rayonunun Kirsəkənd kəndində yerləşən mövqələri, digər aşağı hissədə Ermənistan Silahlı Qüvvələrinin Nerkin Ant kəndində yerləşən mövqələri və Azərbaycana aid Kollu Qışlaq kəndi və orada bizim mövqeyimiz. Fevral ayının 12-sində Ermənistan Silahlı Qüvvələri Nerkin Ant kəndində yerləşən mövqələrindən Azərbaycan ordusunun Kollu Qışlaq kəndində yerləşən mövqələrinə atəş açdılar. Snayper atəşi nəticəsində Azərbaycan hərbiçisi boyun nahiyəsindən yaralandı və buna qarşılıq olaraq fevral ayının 13-də Dövlət Sərhəd Xidməti qisas əməliyyatı həyata keçirdi. Dövlət Sərhəd Xidmətinin həyata keçirdiyi qisas əməliyyatında düşmən ordusunun mövqələri darmadağın edildi və qarşı tərəfin ciddi itkiləri oldu. Bunu Ermənistan tərəfi də açıqladı və bildirdi ki, onların bu təxribat nəticəsində 4 hərbi qulluqçusu həlak olub, biri isə yaralanıb. Hətta burada əldə etdiyimiz məlumatı da sizin diqqətinizə çatdırım. Qisas əməliyyatı başa çatandan sonra Ermənistan ordusu növbəti təxribata hazırlaşıb. Nerkin Ant döyüş mövqeyinə yaxın yerləşən digər mövqələrdən dəstək gəlib və bizim mövqələrimizə atəş açılıb. Lakin bu addımlarının da qarşısı alınıb və düşmənə layiqli cavabı verilib. Bu bir daha Ermənistanın sülh prosesinə əməl eləmədiyini göstərir. Dayandığım bu yerdən, Azərbaycanın bu yüksəkliyindən düşmənin alçaqlığını görmək olur. Burada zəfər sözü əks səda verir. Azərbaycan sərhədçisi, hərbiçisi hər an ayıq sayıq olmaqla xidmət başındadır. Və düşmənin bütün təxribatlarına layiqli və yerində cavab vermək üçün hər dəqiqə, hər saniyə hazır vəziyyətdədir. Azərbaycan ordusu qisas əməliyyatı ilə düşmənin təxribatına cavab verməklə bir daha gücünü dünyaya və Ermənistana göstərdi. Biz dövlət olaraq sərhədimizi yaxşı bilirik, yaxşı tanıyırıq. Amma bizim sərhədimizə təxribat məqsədi ilə yanaşan hər hansısa bir əks mövqə münasibəti sərgiləyənə qarşı bizim sərhədimiz yoxdur. Çünki bu vətənin, torpağın hər bir qarışı can qan bahasına alınır və bunu qorumaq bizim borcumuzdur. Başımın üzərində dalğalanan üç rəngli bayraq kimi mən də qürurluyam. Posta belə sığmayan Azərbaycan
hərbiçilərinin, sərhədçilərinin qarşısında Ermənistan ordusunun tab gətirməməsi məlum məsələdir. Real TV olaraq Azərbaycan-Ermənistan şərti dövlət sərhədinin Zəngilan istiqamətindəyik və burada fevral ayının 12-sində baş verən təxribatı və onun nəticələrini daha təfərrüatlı və ətraflı olaraq sizlərin diqqətinizə çatdırırıq.